Salam, hər vaxtınız xeyir olsun. Bəzilərimiz deyirsiniz ki, heç nəyə allergiyam yoxdur. Amma bədənimdə səbəbsiz ləkələr yaranır, səbəbsiz pirişiklər yaranır bütün bədənin hər nahiyəsində. Qaşınmalar və s. başlayır, dəri həkiminə gedirəm, müalicələr alıram və heç bir nəticə vermir. Bunun nəticəsi parazitlər və qurtlar bu kimi şeylərdən ola bilər və buna görə bədəni detoks eləyib təmizləmək lazımdır. Bizim cəmiyyət ümumiyyətlə, bir 80% insanımız detoksun ne olduğunu bilmir. Detoks, yani detoksikasiya sözündəndir. Bədənin toksinlerden, zəhərlərdən azad olunması deməkdir. Mən sizə məhsullar göstərəcəm və bunların istifadə qaydalarını da deyəcəm sonda ki, necə əldə edə bilərsiniz. Deməli, birinci növbədə bədəndən bütün qurtları təmizləyə bilmək üçün və parazitləri təmizləyə bilmək üçün trigelimdən istifadə eləmək mütləqdir və 1, 2, 3 fazalıdır. İçini açım, göstərim sizə. Belə bir içi var. İçindən bunun çıxır bir banka toz, 2 dənə fərqli kapsula. Bu belə. Və istokistata bu bədəni hüceyrə səviyyəsində təmizləyir və bu da 3 fazalıdır. İçində 180 ədəd olur belə bankalarda olan kapsulalardır. Və bir də 10 manata Pure Life. Bunları mən sizə izah edeyim indi necə formada. Qoy bunu belə göstərim. Siz screen eləyin. Mütləq şəkildə screen eləyin bunu. Aha. Trigelimin qiyməti 25 manatdır. İstok içistatanın qiyməti 29 manat 20 qəpidir və 10 manatı da Pure Life'dir. Birinci növbədə siz bədəni təmizləməyə başlayırsınız Pure Life'la. Ondan sonra Trigelimi içirsiniz və Trigelimdən bərabər istifadə edirsiniz İstok içistatanı ki, bu 3 formuladan ibarətdir. Birinci formula hüceyrə arası mühitin təmizlənməsidir. İkinci formula hüceyrə daxili mühitin təmizlənməsidir və üçüncü formula hüceyrələrin antioksidant müdafiəsidir. Yəni, bunun içində 60 dənədən 3 dənə qutu var və bunları günün fərqli saatlarında istifadə edirsiniz ki, sizin bədəninizi hüceyrələrdən başlayaraq təmizləsin. Bu, bağırsaqların və hətta qaraciyərə qədər, öd yollarına qədər qalxmış qurtların aradan qaldırılmasına kömək eləyəcək və bu, ümumiyyətlə, bədənin zəhərini atacaq. Toplamda, üçü bir yerdə istifadə olunanda, siz qurtlardan, bədəndə olan səpkilərdən, qaşıntılardan, bədənin müxtəlif nahiyələrinin rəng dəyişimlərindən azad olursunuz. Yaxşı, siz bunu necə əldə edə bilərsiniz? Nizam metrosunun yanında Siberian Wellness'ın ofisi var. İradə xanımın ofisidir və İradə xanımın nömrələrini deyirəm, hansı ki o sizə istifadə qaydasında yazacaq. Siz bu problemlə üzləşən dostlarınızla videonun altında tag eləyin, qoy onlar da əlaqə saxlasınlar. İradə xanımın nömrəsini deyirəm 051-706-9111 və 070-815-34-37 nömrəsinə. Ki bu dəqiqə bazarda olan, Azərbaycanda olan ən yaxşı qurt dərmanı budur. Bundan yaxşı qurt dərmanı yoxdur. Bu uşaqlara da olar müəyyən yaşdan sonra ki, bunu İradə xanım sizə izah edəcək. Və bədəni hüceyrə səviyyəsində təmizləyə bilən ən yaxşı dərman budur istok içistata və bunların hamısı sadəcə bitki tərkiblidir. Və bunları istifadə eləməklə yanaşı sizin artıq çəkiviz də azalır, hansı ki buna da dəstəkçi olaraq Pure Life çox böyük kömək göstərir. Növbəti videolarda görüşənə qədər özünüzə çox yaxşı baxın, hələlik.